Azərbaycan Prezidenti, Rusiya Prezidenti və Ermənistanın Başnaziri tərəfindən imzalanan 10 noyabr bəyanatı ilə 10 noyabr 2020-ci il tarixində Moskva vaxtı ilə saat 00:00-dan etibarən Dağlıq Qarabağ münaqişəsi zonasında atəşin və bütün hərbi əməliyyatların tam dayandırılması elan olunur. Bundan sonra tərəflər adlandırılacaq Azərbaycan Respublikası və Ermənistan Respublikası hazırda tutduqları mövqələrdə qalacaqlar. 20 noyabr 2020-ci il tarixinə dək Ağdam rayonu, 15 noyabr 2020-ci il tarixinə dək Kəlbəcər rayonu, 1 dekabr 2020-ci il tarixinə dək isə Laçın rayonunun Azərbaycan tərəfinə qaytarılması nəzərdə tutulur. Bəli, Azərbaycanın əzəli, əbədi torpaqları işğalçı qüvvələr tərəfindən boşaldıldı və əsil sahiblərinə təhvil verildi. Amma bu görüntülər bu ərazinin necə viran qoyulduğunun bariz nümunəsidir. Evlərin damlarını, daşlarını, hətta məzarlıqdakı sümükləri belə talayan barbarlar insanlıq adına yaraşmayan hərəkətləri ilə bir daha nə qədər vəhşi, nə qədər cəllad olduqlarını sübut etdilər. Bir zaman evlərinin gözəlliyi, zəngin bazarları, səsli küylü şərq üslublu küçələri ilə Qarabağın gözü adlanan Ağdamı bu halı ilə indi ruhlar şəhəri adlandırırlar. Həqiqətən, şəhəri gəzərkən insana elə gəlir ki, hər dağıdılmış divarın dibində minlərlə ruh gəzir. (1993) ildə erməni silahlı qüvvələri tərəfindən işğal edilmiş 10 noyabr 2020-ci ildə imzalanan sülh müqaviləsinə əsasən 15 noyabrda Kəlbəcər rayonu boşaldılıb Azərbaycan silahlı qüvvələrinə təhvil verilməli idi. Amma Ermənistan tərəfinin Rusiya vasitəsilə Azərbaycanın xahişi ilə bu müddət 25 noyabr tarixinə qədər uzadılır. Buna səbəb olaraq isə ərazi relyefinin mürəkkəb olması, ərazinin böyüklüyü və humanizm göstərilmişdi. Bəli, humanizmini nümayiş etdirən Azərbaycan tərəfi ermənilərə köçə bilmələri üçün əlavə 10 gün vaxt verir. Onlar isə bu zaman belə öz xislətlərini, barbarlıqlarını gizlədə bilmədilər. Məğlubiyyətlə barışa bilməyən erməni əhalisi bölgədə Azərbaycana qarşı ekoloji terror fəaliyyətləri həyata keçirir. Ərazini tərk edərkən apara bildiklərini aparır, apara bilmədiklərini isə yandırırlar. Evləri yandırmaqla ürəyi soyumayan ermənilər meşələri belə yandırmaqdan çəkinmirlər. Və nəhayət 28 il sonra 1 dekabr 2020-ci ildən etibarən Laçın rayonu yenidən Azərbaycan Respublikasının nəzarət altına keçmişdi. Bəli, Laçın rayonu da bir güllə belə atmadan, şəhid vermədən geri qaytardığımız rayonlardan idi. Əslində çox vaxt görüntü sözlərin yerinə danışır. Bax, bu da yəqin ki o andır. Bu, Azərbaycan əsgərinin, Azərbaycan xalqının humanistliyidir. Bu isə erməni vəhşiliyi. Bəli, illər erməni xalqını dəyişə bilməyib. Dünyada insanlar inkişaf edib humanistliyə doğru irəllədikcə, ermənilər də barbarlıqda, qəddarlıqda, canlıya yaraşmayan, ağla sığmaz vəhşilikdə inkişaf edirlər. Bu da onların inkişafıdır. Səma Cəmal, Baku TV.